Salam, bu Microsoft Excel proqram təminatından olan 3-cü dərsimizdir. Bu dərsdə biz yazılan stilistikasını öyrənəcəyik, bunların dəyişdirilməsi və yuxarıda home menüsünde olan panellərdən istifadə eləməyi öyrənəcəyik. Deməli, keçən dəfədən yarımçıq qalmış bir cədvəlimiz var. Bu bizim mağazamızın malları, gündəlik satış miqdarı, hər bir malın öz-özlüyündə maya dəyəri və hər birinin satış qiyməti. Deməli, gəlin bu cədvəli səliqəyə salaq, rənglərlə işləməyi öyrənək və yazıların düzülüşünü və bir çox funksiyalarını tanış olaq. Deməli, ilk növbədə yuxarıda olan başlığın rənginin dəyişilməsini öyrənək. Deməli, rəngin dəyişilməsi bizə lazım deyil. Yəni, başlıq üçün. Bizə bu arxa fonun rəngini dəyişək. Arxa fonun rəngini dəyişmək üçün burada belə bir funksiya var. Yəni, deməli, işarəliyim bu funksiya. Arxa fonun rənginin dəyişilməsi üçündür. Bunu sıxırıq sağında, arxa fonun rəngini eləyək. İndi belə, açıq mavi rəngdə eləyək. Və yazıları qalınlaşdıraq. Yazıları qalınlaşdırmaq üçün bu funksiyadan istifadə edirik. Bunu bir dəfə sıxırıq. Yazılar qalınlaşır. Onun yanındakı düymə isə yazıların, deməli, italik vəziyyətə salır, yəni əyri yazır yazıları. Bunu tətbiq edək malların maya dəyəri və satış qiymətinə. Yazıları italik yazaq, sıxdıq, italik oldu, bir daha sıxsaq, yəni əvvəlki vəziyyətinə qayıdacaq. Yəni bizə lazım dəyəri yazılsınlar. Deməli belə, burada cəmi yazaq qırmızı rəngdə. Yazının öz rəngini dəyişmək üçün isə bu A-ya, A-nın üzərinə sıxırıq, yəni oxu sıxırıq. Bunu eləyək qırmızı rənglə. Cəm 2 nöqtə qoyaq. Və qalın hərflə. Yəni yazaq qalın hərflərlə bold. Burada belə bir deməli düymə də var. Bunları yazdı məsələn seçirik. D. D deməli D-dən əvvəl burada adətən underline olur. U olur. Yəni axırıncı dəfə D-dən istifadə elədiyim üçün orada D qalmışdı. U underline. Yəni altdan xətt. Gördüyünüz kimi rəqəmlərin hər birinin altından xətt çəkdi. Yəni bu D isə double underline. Yəni altdan qoşa xətt. Qoşa xətt çəkir. Bu elədiklərimizin hamısını geri qaytarma məqsədi ilə Ctrl Z düymələrinin ikisini də sıxa bilərik. Həmçinin bundan əlavə yuxarıda bu ox işarəsi var. Onda. Bunu sıxsaq geri qaytaracaq. 1 2 qaytardı geriyə. Həmçinin burada redo da var. Yəni bu təzədən təkrarlama məqsədi ilə bizə lazım deyil. Geri qaytardıq. Geri qaytardıq. Burada məsələn bu oxu sıxsaz da axırıncı deməli əməliyyatlardır. Hansı əməliyyatdan əvvələ qayıtsın? Yəni bu o deməkdir. Neysə, ən yaxşısı elə bir dənə qaytarmaqdır. Çünki çox zaman şəxsən mən orada çaşıram. Ona görə bir-bir geri qaytarmağı tövsiyə edirəm. Belə, yəni bu işlə məşğul olduq. Daha sonra keçək bu yazıların nizamlanmasına. Bunu bir qədər sütunların enini artıraq, göstərəcəyim şeyin daha aydın, daha qabarıq görünməsi üçün. Deməli, bu yazıları tən ortada saxlayaq. Gördüyünüz kimi hamısı sütunun, daha doğrusu yerləşdiyi xananın solunda yerləşirlər, sol tərəfində dayanıblar. Bunları seçək. Həmçinin bunu da biraz aralayaq. Belə, bunları seçdim. Deməli, burada belə bir funksiya var. Sol, hal-hazırda vəziyyət budur. Orta, sağ tərəf. Deməli, sağ kənar, orta, sağ halim qarışdı. Sağ kənar, orta, sol. Yəni, bir dəfə də çıxsam, artıq yəni, olduğu vəziyyətdə qalır. Sadəcə olaraq, heç bir funksiya seçilmiş vəziyyətdə görsənmir burada. Bu, deməli, sətiri bir qədər aralasaq, aşağıya doğru çəkdik. Burada görürsünüz, aşağıda yerləşirlər. Bununla əlavə, bunların hamısını seçib, yuxarıdakı bu paneldən də istifadə eləmək mümkündür. Yuxarı, orta, aşağı, orta, yuxarı. Yəni, buna ehtiyac yoxdur. Ona görə burada iki dəfə sıxırıq. Özü, öz hündürlüyünü nizamladı, yazılan ölçülərini görə. Neysə, indi bunu bir qədər yığaq. Bunları belə aralı saxlamağa ehtiyac yoxdur. Bir qədər qalsa olar. Belə. Belə. Bunları üç, bu yazıları seçdik. Ortaya doğru. Belə. Bunlar hazırdır.
Daha sonra keçi rəqəmlərimizə, burada deməli satır sayına uyğun olan rəqəmlərin rəngini dəyişək. Eləyək, yaşıl olsun, yaşıl. Yaşıl rəngi dəyişək. Deməli maya dəyəri. Maya dəyəri olan rəqəmlər, yəni görürsünüz ki, azayla verildiyi üçün burada 0.12, 0.18, 0.12. Yəni bu 0.20 olsa məncə daha yaxşı olardı. Gəlin bunları tənzimləməyi öyrənək. Bu nə demək? 0-dan olan sıfırdan sonra olan nöqtələrin rəqəmlərin sayıdır. Bunları seçirik. Seçdikdən sonra burada belə bir funksiyalar var. 1 2. Bunu sıxırıq. Gördünüz? Yəni belə bir funksiyadır. Bunu da sıxırıq. A belə. Burada belə bir şey var ki, 0 25 6 1 7 9 8. Belə bir rəqəm yazdıq. Bunu get-gedə azaldıramsa, məsələn, bir ilk növrə çoxaldım. İndi azaldıramsa, bu artıq, məsələn, bir 0 yox elədim. Bir də sıxsam 8 yox olacaq. 8 yox olsa, bu artıq avtomatik yuvarlaqlaşdıracaq bu rəqəmi. Yuvarlaqlaşdırdı, yuvarlaqlaşdırdı. Şimdi 8 yox olacaq, 1, 2 olacaq. Yəni bu avtomatik rəqəmi də yuvarlaqlaşdırır. Axırda gəldi, o boyda rəqəm 0.3-ə çevrildi. Bunu geri qaytardıqda isə digər düymə ilə həmin rəqəmlər yenidən əmələ gəlirlər. Belə çox faydalı funksiyadır deyərdim. Çox da geniş istifadə olunur. Bundan əlavə burada deməli nəyi sizə deyə bilərəm? Deməli burada belə bir funksiya var. Insert və delete. Bu funksiya ilə biz istədiyimiz yerə xana əlavə edə bilərik, istədiyimiz yerə sütun, sətir əlavə edə bilərik. Məsələn, gəlin bu qoğal sözünü, 40 sözünü daha doğrusu sürüşdürək. Bax, bu 40 rəqəmi, 40 rəqəmini sürüşdürək. Məsələn, insert bölməsinə daxil oluruq. Burada var insert sheet row. Yəni, bunu sıxsaq bir sətir əlavə edəcək həmin yerə. Yəni, seçdiyimiz xananın üzərinə, üstünə. Daha sonra burada sheet column. Burada bir sütun əlavə eləyəcək seçdiyimiz yazının soluna. Daha sonra burada sadəcə insert cells daxil olsaq isə burada məsələn sadəcə bir rəqəm bir xana əlavə edir. Məsələn shift cells right. Bura bir xana əlavə eləyəcək və 40 da daxil olmaqla digər yazıların hamısını sağa sürüşdürəcək. Yəni gördünüz? Bir dənə bura yerləşdirdi, digərlərini isə sağa doğru sürüşdürdü. Yəni burada daha bir dənə də funksiya var. Shift cells down. Shift cells down seçsək, yəni bu həmin yerə xana əlavə eləyəcək və 40 da daxil olmaqla aşağıda olan bütün xanaları aşağıya doğru sürüşdürəcək. Yəni bu da belə. İndi soruşarsınız ki, bu ikisi nədir? O birisi də elə bayaq göstərdiyimlərimlə eyni şeydir. Bu deməli sətir əlavə eləyir. Digəri də deməli sütun əlavə eləyir. Bundan əlavə delete funksiyası da var. Bu da elə həmin işlə məşğuldur. Xananı əlavə eləmək əvəzinə ləğv edir. Məsələn, bu elə 40-ın üzərində işləyək. Delete seçirik. Delete cells. Məsələn, shift cells left. Həmin xananı pozacaq, qalanlarını sola doğru sürüşdürəcək. Yəni, gördünüz, bunları sola sürüşdürdü. Daha sonra, yəni delete cells. Yəni, up söndürəcək, hamısını yuxarı qaldıracaq. Daha sonra burada, məsələn, var. Sütunu, sətri daha doğrusu pozur. Burada var məsələn sütunu pozur. Yəni bu ikisi də uyğun olaraq bu sətri, bu da sütunu pozmaqla məşğuldur. Delete sheet isə sadəcə olaraq xananı pozur və salam. Bu nə üçün eləmədi? Deməli, bu material is one visible worksheet. Hə, bu ümumiyyətlə sheet. Hə, burada olan səhifələri. Məsələn, burada səhifə, bir neçə səhifə açırıq. Bu səhifəni pozmaqla məşğuldur. Mən səhv saldım. Deməli, bunları da öyrəndik. Sadəcə bir şeydə funksiyanı göstərmək istəyirəm ki, yəni burada daha geniş verilib. Amma sadəcə olaraq tez bir zamanda hər hansı bir yeri bir sütun əlavə eləmək lazımdırsa, məsələn, beynin üzərinə sağ düyməni sıxırıq. Bu inserti seçsək, sol tərəfə doğru bir dənə sütun əlavə edir. Məsələn, 4-dən sonra bir dənə məsələn insert edirik. Yuxarıya doğru bir dənə sətir atdı. Yəni, geriyə də Ctrl Z düyməsi ilə sıxıram, geri qaytarım. Belə, düşünürəm, burada artıq bizim demək, işimiz qalmadı. Aha, burada biz daha sonra, yəni bu copy-paste-ı da
göstərim. Yəni burada o qədər çətin bir şey olmadığı üçün elə bu dərsimizdə də yerləşdirə bilərik bunu. Məsələn bura 1 2 3 3 4 5 yazdıq. Bunları kopya eləmək istəyirik. Bunları seçirik. Kopya düyməsini sıxırıq. Yəni görürsüz artıq bunun yerini dəyişsək də burada belə dalğavari xəttləşdir, xəttlər əmələ gəldi. Bu o demək idi ki, yəni burada hər hansı bir əməliyyat yerinə yetirilib. Yəni bu kopirovka olub, kopya olub. Hal-hazırda da clipboard deyirlər, həmin o bazada yerləşir. Bunu hara yerləşdirik? Bir yer seçirik. Burada da məsələn past seçsək, bura gətirib yerləşdirir. Yəni gördünüz, bunu yenə də Ctrl-C də edə bilərik kopya əvəzinə. Ctrl-C elədik, burada pastda da bir çox funksiyalar var burada. Yəni bu formula ilə bir yerdə kopya eləmək, formulasız kopya eləmək. Yəni bu funksiyalarla sonra tanış olarıq. Yəni bu o qədər də düşünürəm bu dərsə yerləşdirməyimizin mənası yoxdur. Yəni burada copy paste kimi bununla tanış olduq. Məsələn burada copy-dən əlavə cut da var. Yerli dibli qoparır, burada yerləşdirir. Belə bunları pozaq. Bu dərsimizdə də bunları öyrəndik. Gələcək dərsimizdə, növbəti dərsimizdə daha doğrusu formulalarımızı artıq yazarıq. Burada olan hesabatlarımızı avtomatlaşdırıb, lazım olan nəticəni əldə eləyərik daha doğrusu. Belə, uğurlar, təşəkkür edirəm.